Bizə dəstək üçün zəhmət olmasa videonu bəyənin ki, video hər kəsin qarşısına çıxsın və yorum bölümünə Xankəndi Azərbaycandır yazmağınızı unutmayın. Bəzən Ermənistan dərsdən yayınmaması üçün arabir başının arxasına şillə vurmağa ehtiyacı olan geridə qalan məktəbli oğlana bənzəyir. Bunu politolog İlqar Vəlizadə deyib. Ekspert Ermənistan-Azərbaycan sülh danışıqlarındakı son gəlişməyə diqqət çəkib. Ermənistan Xarici İşlər Naziri Ararat Mirzoyanın dediyinə görə, bu günlərdə Azərbaycandan sülh müqaviləsi ilə bağlı daha bir təklif alıblar. Mirzoyan İrəvanın bunları nəzərdən keçirdiyini və mətn üzərində işləməyə davam etdiyini bildirib. Prosesin müddətinə sülh müqaviləsinin mətninin hazırlanmasına baxsaq, erməni tərəfi sanki siyasi razılaşma yox, bir neçə hissədən ibarət roman hazırlayır. Sülh müqaviləsi müvafiq beynəlxalq sənədlərdə təsbit olunmuş prinsiplərə əsaslanan aydın dildən ibarət olmalıdır. Görünən odur ki, prosesi süni şəkildə gecikdirməyə çalışırlar. Bəzən Ermənistan dərsdən yayınmaması üçün arabir başının arxasına şillə vurmağa ehtiyacı olan geridə qalan məktəbli oğlana bənzəyir. Azərbaycanda və dünyada baş verənləri bilmək istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.